Vətənimiz haqqında biliklərlə silahlanan və qələbə qazanmaq həvəsi ilə oyunumuzun başlamasını gözləyən intellektuallarımızla tanış olaq. Azərbaycan Dillər Universitetində daxil olmuşam, hazırda orada birinci kurs oxuyuram. Boş vaxtlarımda intellektual oyunlar oynayıram və kitab oxuyuram. Maraqlarım əsasən mahnıya qulaq asmaq, intellektual oyunlar oynamaq. Futbol oynayıram boş vaxtlarımda, intellektual oyunlara baxıram, musiqi dinləyirəm. Hal-hazırda Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və İqtisadi Fakültəsinin Dövlət və İctimai Münasibətlər ixtisasını təhsil alıram. Boş vaxtlarımda kitablar oxumaq və kiçik həcmli hekayələr yazmaq və bunlarla məşğul. Bakı Dövlət Universitetinin Tarix Fakültəsinə qəbul olmuşam, hal-hazırda birinci kurs tələbəsiyəm. Maraqlarım boş vaxtlarımda əsasən bədii əsərlər oxumağı xoşlayıram və internetdə maraqlı faktlar araşdırmaq. Məqsədimiz, amalımız eynidir. Azərbaycanımızı tanımaq və tanıtmaqdır.